Qida zəncirini tamamlayın. Həşərat, qurbağa və nöqtələr verilib, daha sonra isə qartal göstərilir. Bilirik ki, qida zəncirində canlılar bir-birini qidalanır və həşəratla qurbağa qidalanır. Qurbağa ilə qidalanan verilən variantlardan hansıdır, onu tapmalıyıq və məntiqi ardıcıllığa uyğun olaraq burada həşərat, qurbağa, qurbağa ilə isə ilan, ilanla isə qartal qidalanıla bilər. Düzgün cavab B variantı.